Teşekkür ederim size. Aziz dostlar, ben Azerbaycan dilinde hem de ona göre danışmak isterdim ki, siz Azerbaycan dilinin özelliklerini hissedebilirsiniz. Çünkü belki de bu tipli tədbir, belə bir görüş, qədim tarixə malik İsveç torpağında ilk dəfədir ki, keçirilir. İlk dəfədir ki, uzaq Azərbaycandan İsveçə din xadimləri, görkəmli din xadimləri, bugün bütün dünyada tanınan din xadimləri qonaq gəliblər və belə bir görüşü İsveç mədəniyyət, din, demokratiya nümayəndələrinin iştirakı ilə keçirdikləri üçün mən ilk növbədə Institute for Security and Development Policy in Sweden təşəkkür edirəm onun rəhbərliyinə, mən Azərbaycanın səfirliyinə, İsveçdəki səfirliyinə təşəkkür edirəm. Eyni zamanda Bakı Beynəlxalq Multiculturalism mərkəzinə təşəkkür edirəm. Əziz dostlar, ilk növbədə mən istərdim ki, bizimlə Azərbaycandan gələn insanları sizə bir daha təqdim edeyim. Bu, bütün Qafqazın Şeyxülislamı, İslam aləmində Azərbaycanlı din xadimi kimi, elmi əsaslı bir din xadimi kimi, bütün İslam aləmində, bütün dünyada tanınmış Şeyxülislam Allah Şükür Paşazadəyə biz bura gəldiyi üçün təşəkkür edirik. Sağ olun. Mən Arşi Bişop Ortodoks Kilisəsinin Azərbaycandakı başçısı Cənab Şeynə təşəkkür eləmək istəyirəm bizimlə bir yerdə gəldiyi üçün. Mən Dağ Yahudilərinin dini icmasının rəhbəri Melih Yevdayeva təşəkkür eləmək istəyirəm. Mən Avropa Yahudilərinin dini icmasının rəhbəri Zimmanoviçə təşəkkür eləmək istəyirəm. Mən Katolik Kilisəsinin ordinari Vladimir Atafeketiyə təşəkkür eləmək istəyirəm və mən Azad Məmmədova, Profesor Məmmədova, Bakı Multiculturalism Mərkəzinin direktoruna təşəkkür edirəm. Hamınız sağ olun ki, belə bir tədbiri lazım bilib gəldiniz. Bugün Azərbaycanda multikulturalizmə, tolerantlığa böyük dəyər verilir və biz sizinlə bir yerdə, bütün Avropa xalqları ilə bir yerdə bu yaxınlarda Parisdə baş vermiş o ağrılı, o dəhşətli terror aktından sonra şok vəziyyətinə bütün Azərbaycan xalqı sizinlə bir yerdə düşdü. Bundan əvvəl İsveçdə baş verən terror aktını biz çox böyük ürək ağrısı ilə qəbul etdik. Dünyanın müxtəlif yerlərində olan terror aktlarına Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin, Azərbaycan konfessiyasından asılı olmadan Azərbaycan dindarlarının münasibəti bir mənalıdır və Azərbaycan bütün mənəviyyatı ilə Avropa xalqlarının yanındadır. Əziz dostlar, bugün Azərbaycanda Azərbaycan prezidenti, Azərbaycan dövləti multikulturalizm siyasətini həyata keçirir. Bu deməkdir ki, Azərbaycanda yaşayan müxtəlif xalqlar, dinindən, dilindən asılı olmayan xalqlar bir-birinin yanında bərabər hüquqlu, bərabər siyasi münasibət görə-görə yaşayırlar. Ölkə rəhbərliyi bərabər siyasi münasibətini bu müxtəlif konfessiyalar, müxtəlif xalqlar arasında bölür. Çox zaman soruşurlar ki, necə olur ki, Azərbaycanda müxtəlif konfessiyaların dini rəhbərləri bir-biri də belə dostluq şəraitində yaşayır. Çünki biz eşidirik ki, bunu bizə Fransadan, Almanyadan, başqa Avropa ölkələrindən gələn qonaqlarımız danışır ki, məsələn, Fransada Yahudinin Yahudi geyimində küçəyə çıxması elə də təhlükəsiz deyildir. Amma Azərbaycanda Azərbaycan tolerantlığı bugün elə bir vəziyyətə gəlib, elə bir dərəcəyə çatıb ki, biz bu məsələləri Azərbaycan cəmiyyətində həll etmişik. 16 noyabr tolerantlıq günündə Azərbaycan prezidenti burada əyləşən din rəhbərlərini öz fəxri diplomu ilə hamısını eyni vaxtda təltif etdi və bununla da dünya tolerantlıq və multikulturalizm dəyərlərinə bir daha öz münasibətini bildirdi. Mən güman edirəm ki, bizim bu formatda görüşümüz Azərbaycan və İsveç Krallığı arasında intellektual münasibətlərin yaranıb inkişaf etməsinə kiçik də olsa öz töhfəsini verəcəkdir. Mən sizi Azərbaycan multikulturalizminin
multikulturalizm dəyərlərini öyrənməyə dəvət edirəm. Biz öz təcrübəmizi bölməyə hazırıq. Eyni zamanda İsveçin, Avropanın digər ölkələrinin təcrübəsindən də istifadə etməyə və öyrənməyə hazırıq. Güman edirəm ki, bu görüş bizi bir-birimizi daha yaxından tanımağa gətirib çıxaracaq. Azərbaycan rəhbərliyinin, Azərbaycan prezidenti İlham Əliyevin də qəti qənaəti budur ki, biz Avropa xalqları ilə bir yerdə inkişaf etməliyik və Avropa dəyərləri bizim üçün də müqəddəs və əziz dəyərlərdir. Eyni zamanda İslam kökləri, həqiqi İslam, eyni zamanda xristianlıq, eyni zamanda yudaizm və Azərbaycanda başqa inanclar eyni dövlət münasibətinin işığında, qayrısı altında inkişaf edir və biz bugün Azərbaycanda baş verən tolerantlıq hadisəsini elə güman edirəm ki, bu istiqamətdə əldə etdiyimiz nəticələri sizinlə bölüşməyə hazırıq. Bir daha təşəkkür edirəm sizə bu görüşə gəldiyiniz üçün və bu görüşü təşkil edən institutlara, səfirliyə və Multikulturalizm Mərkəzinə öz təşəkkürümü bildirirəm. Konfransın işinə uğurlar arzulayıram. Sağ olun.